Elm və Təhsil Nazirliyinin Geologiya və Geofizika İnstitutu Gənc Alim və Mütəxəssislər Şurasının təşkilatçılığı ilə ümumili lider Heydər Əliyevin anadan olmasının 100 illiyinə həsr olunmuş geoloq və geofizik tələbələr üçün geologiyada və geofizikada fənlərarası tədqiqatda elmin gələcəyi adlı 3-cü Ümum Respublika Olimpiadasının yekun mərhələsi keçirildi. Tədbirdə Geologiya və Geofizika İnstitutunun baş direktoru akademik Akif Əlizadə, icraçı direktor Amyanın müxbir üzvü Dadaş Hüseynov və təşkilat komitəsinin üzvləri iştirak ediblər. Olimpiadanın təşkilat komitəsinin sədri akademik Əkbər Feyzullayev tədbiri giriş sözü ilə açaraq bildirib ki, Geologiya və Geofizika İnstitutunda sayəcə 3-cü olimpiadadan məqsəd ali ixtisas təhsili müəssisələrinin 3-cü, 4-cü kurs tələbələrinin eləcə də 1-ci və 2-ci kurs magistrantların bilik səviyyələrini qiymətləndirmək, həmçinin gələcək peşəkar fəaliyyətlərində elmə üstünlük vermələrini stimullaşdırmaq məqsədi ilə təşkil olunub. Bu məqsədlə 2022-ci ilin mart ayında elan edilmiş olimpiadada iştirak üçün 28 nəfər qeydiyyat alınıb. 11 mövzu üzrə esseni onlardan yalnız 16 iddiaçı təqdim edib. Təşkilat komitəsinin üzvləri təqdim olmuş esselərdən 7-sini seçərək final mərhələsinə buraxıb. Sonra olimpiadanın final mərhələsinə buraxılan iştirakçılar Zöhrab Əliyev, Göyçək Təşviqi, Tahir Qasımov, Cəlal Əsgərov, Elnur Musayev, Səyyad Yunusov, Fidan Abdullayeva təklif olunmuş elmi mövzular əsasında təqdimat reallaşdırıblar. Həmçinin qiymətləndirmə komissiyası üzvlərinin suallarına cavablandırıblar. Daha sonra qiymətləndirmənin yekunlarına əsasən qaliblər müəyyənləşdirilib. Nəticədə Fidan Abdullayeva 1-ci, Elnur Musayev 2-ci, Zöhrab Əliyev 3-cü yerə layiq bilinib. Göyçək Təşviqi üçün həvəsləndirici mükafat ayrılıb. Qaliblərə mükafatlar yaxın günlərdə təqdim ediləcək. Leyla Namiq qızı Fərid Həşimov, Vaqif Vahabzadə, Elm TV.